mənim balam. Belarus MTZ traktoru Azərbaycanın hər güvüşəsində mövcuddur. Belarus MTZ traktoru yerli istehsaldır. Təmiri də çox asandır. Ehtiyat hissələri də əl çatandır. Qiyməti də çox münasibdir. Dövlət tərəfindən haindi 40% güzəş verilir. 20% ilkin ödəniş edib, 60 ay faizsiz kreditlə azmaş lizindən əldə eləmək mümkündür. Ha, indi sizin evdə də Belarus MTZ traktoru var? Bəli, müəllim. Belarus Gəncə traktorları. Keçmişimiz, bugünümüz və gələcəyimiz.